sen ölçeni. Elə çıxır bana ki sen var maşını aldın. Kim ne planı demem? Hamıda. Burada planı aldım. Ha sen kimsin? Sen kimsin? Sen kimsin? Sen kimsin? Varı yokunu nereye gidecek bu? Gel dur bu tarafa. Gel keş böyle. Plan! Hocam 15 yıl neye yığırlar ki? Ne bir nasıl bir kadar? Bu bina değerler koymuşuz. O tarafta nəsə adam var, ona şey qoydular ki, məsəl üçün deyir, burası stol alınmalıdır. Sunma çoxdur. Bəni yalan deyir, bir-bir stol, bəlkə mən bir yerdən bir ön deyərdim ki, sırf binası şeydir. Prokurora yalan deyir. Alınıbdır, alınıbdır, bu alınıbdır, amma başqa şey alınıbdır. Ötə 100 son otanı çəkməyə yeri yox. Prokurorun binası deyir, kəndir olmur, ona görə sırf prokurora deyir. Gəlsin dərdim yox. Hə, az gəldi. Bir də getdi bayıla. Bayıla getdi. Hə, bir də. Maaşı almamışdı. Almışdı. Mən yoxuydu. Verəcəm. Mən verəcəm. Mən verəcəm.